Yeni Günəşli Fatime Zehra məscidi dini icması Allaha həm dədərək ölkə başçısına, onun xanımına və Şeyxülislamat təşəkkür edir. Yeni Günəşli Fatimə Zəhra məscidi dini icmasının sədri Miftəq Rəzizadə birlik azad və birlik press qəzetinə eksklüziv açıqlama verərək bildirmişdir ki, məscidin probleminin müsbət həll olunması ilə əlaqədar Allah'a həmd və sənalar edərək problemin həllinə birbaşa rol oynayan ölkə başçısı prezident İlham Əliyevə təşəkkür edir. Dini icma rəhbərliyi həmçinin prezidentin xanımı Mehrban Əliyevaya və prezidentə müraciət etmiş Qafqaz müsəlmanları idarəsinin sədri Şeyxülislam Hacı Allahşükür Paşazadəyə təşəkkür edir. Dini icma rəhbərliyi həmçinin bu məsələnin həllində yaxından uzaqdan səy göstərən hər bir kəsə, məsələni gündəmində saxlayan Kür və ölkə ictimaiyyətinə xüsusilə də inanclara minnətdarlığ edir. Hamzı göz aydoları verə. Allah kömən eləsin. Allah Yeni gün açıldı. Fatime Zehra salamları Rəhan adına olan məscidin açılmasında bir vasitə kim iştirak edibsə, kim dua edibsə, kim bu işdə yaxından iştirak edib, kim uzaqdan iştirak edib, hamısına öz minnətdarlığımızı bildiririk. Bu işdə kim hər növdə iş görüb, məxsus möminlər kimi iştirak edib, dua edib də namaz qılıb, mal çatməsi üçün qapısı açılması üçün onlara da öz ində dəttalımızı bildiri. Allah bu dünyada da, o dünyada da o kəslər ki, hər bir iş gör, onlara əvəzini də etsin. Məxsus mətbuat işçiləri, aziz Əmim qardaşımız və başqa hazılar ki, burada bizə dəstək veriblər. Bu məscidin sökülməməsinin qarşısını alıblar. Allah onların hamısına can sağlığı versin. Nə niyyətləri var? Allah bu dünyada da, o dünyada da versin. Təqiyamat kimi imam zamanı ağeyinə məhşul olsun. Assalamu aleykum. Xatırladaq ki, Azərbaycan prezidenti tikincisi dayandırılmış və sökülməsinə məhkəmə tərəfindən qərar verilmiş Fatimə Zəhra məscidinin tikilişinin Qafqaz müsəlmanları idarəsinin sərəncamına verilməsi barədə məscidin sökülməsinin dayandırılması və dini icmanın yenidən qeydiyyatı alınması və məscidin təmirinin başa çatdırılması xəbəri göstəriş verib. Bu münasibətlə bütün müsəlmanları təbrik edirik.